oğlanlarım, nəvələrim, ailəm özü dedi ki, bax görürsən ki, mən də iş başındayam. Birlikdə gedək, dedim, yox, İraz, mən gedəcəm. Tək durdum, gəldim. ...31 il əvvəl yaralı halda tərk etdiyi şəhərinə, bərpa olunmuş evinə gümrah qaydan Sədaqət Əsgərova özünü tək hiss etmədiyini deyir. 1984-cü ildən Laçının işğalına qədər rabitəçi kimi hansı fədakarlıqla çalışırdısa, bu gün də distant formada öz işini davam etdirir. 59 yaşlı təcrübəli mütəxəssis Respublikanın müxtəlif məntəqələrindən olan abonentlərin şikayətini araşdırır. Çox sağ olsunlar, məni çağırdılar, təhlif elədilər. Dedilər ki, biz sistemi elə quracaq, siz gedib evdə onlayn ilə işləyəcəksiniz. Mən də sevincimin həddi-hüdudu yoxdur. Dedi, xanımımıza şərait yaradacaq, qazidir, şəhid ailəsidir, vətənpərvərdir. Bu, Laçın istəyir də, qalmaq istəmir burada. Bugün doğma evindən çıxmadan işlədiyi peşəsinin işğal ərəfəsində nə qədər riskli olduğunu xatırlayır. Mən ölən günə kimi vuruşacağım, ölən günə kimi. Ölən günə kimi əsəkəs deyiləm. Şücaətinə görə Cim Mübariz ləqəbi ilə tanınan şəhid qardaşının onu mərmi düşmüş rabitə binasından təxliyə etməsini yada salır. Dayısının, xalası oğlunun timsalında bütün şəhid ruhlarının indi dinclik tapdığını deyir. Gecə ismini də işləyirdik orada. İki ismini işləyirdik də. O rabitəni elə sistem qurulubdur ki, oranı bir saniyə boş bıraxmaq olmazdı. Dağlıq Qarabağdan gələn sistem dayandırıldı. Qubatlı tərəfdən biz rabitə götürdük. Bir xəttimiz var idi, onunla işləyirdik biz. Buradan məsəl üçün, indiki devir kimi deyildi. Komutatorda zəng gelirdi, Bakıda xanımlar cavab verdi. Məsəl üçün, deyirdi, bizə filan nömrəni yığın qoşun. Yəni, çox çətinliklərimiz var idi bizim. Şəhəri gəzdikcə aparılan quruculuq işlərinə, müsbətə doğru baş verən dəyişikliklərə fərəhləndiyini gizlətmir. Burada bizim iki mərtəbə rabitənin binası yerləşirdi. Mənim üçün bura çox əziz və önəmliydi. Çox təəssüflər olsun ki, 1992-ci ildə, may ayının 9-unda saat 11 iradələrində düşmən tərəfində bina vuruldu. Mən orada çox ağır yaralandım. Mən bugün çox qəhərləndim. Həm də bugün mən 31 ildən sonra gözəl Laçınıma gəldim. Mən iş yerimin yerində gözəl bayrağımız asılıb orada. Bu bizim üçün böyük bir şərəfdir. Şərəfi həm də doğma şəhərinin sakinlərinə xidmət etməkdə görən fədakar rabitəçi, tezliklə bu arzusunun da reallaşacağı günü gözləyir.